Rəssamlıq hisslərin və sözlərin rənglərlə ifadə olunduğu bir dünyadır. İncəsənətin digər sahələri kimi məzmun və texniki cəhətdən bir neçə növə bölünür. Bunlardan ən geniş yayılmışı isə rəngkarlıqdır. Rəngkarlıqda tonların uyğunluğu, ahəngdarlığı əsərin kolorisini təşkil edir. Hansı rəng çalarında işlənməsi isə onun məzmunundan asılı olaraq dəyişir. Ancaq bütün hallarda fırça ustasının işinə münasibəti həlledici rol oynayır. Ən birinci amil orada sevgi amilidir. Yəni siz o rəngləri, o bütün kompozisiyanı, siz onunla yaşamalısınız. Və elə bil ki, bir əsəri yaratdıqca, o yaratdığı dövrdə sizin o sevginiz davam edir. Rəssamlar əsasən qeyri-ənənəvi mövzulara müraciət etməyi sevir. Bu, hər fırça ustasının fərdi baxış bucağı ilə əlaqədardır. Həmçinin bir əsər yaratmaq üçün öncə ideya lazımdır. Yalnız bundan sonra yaranan fikri rənglərlə ifadə etmək olar. Yaradıcılığı tükənməz bulağa bənzədən rəssam Mirazər Abdullayevin ideya və axtarışları maraqlı nümunələrin ərsəyə gəlməsinə səbəb olub. O rəssam ki, deyir ki, artıq hər şeyi yaratmışam və vəssalam, o deməkdir ki, o bir sənət, o bir sənətkar kimi artıq yoxdur. Yəni, biz hər dəfə yaratdıqca, yəni yeni bir şey yaratmaq istəyirik. Rəngkarlıqda əsərlər özündə müsbət və mənfi enerji daşıyır. Belə ki, burada hər nöqtə, hər iz əslində rəssamın söyləmək istədiyi fikrin ifadəsidir. Onlar tabloda sanki cümlələr kimi əks olunur. Bəhram Nəcəfquluzadə, Cəmil Şirinbəyli, İlkin Məmmədov, Teleser.